فاسالوا اهل الذكر ان كنتم لا تعلمون. بسم الله الرحمن الرحيم، الحمد لله رب العالمين، والصلاه والسلام على رسولنا محمد وعلى اله وصحبه اجمعين. رب اشرح لي صدري ويسر لي امري واحمل عقده من لساني يفقه قولي. Allahumme allimna ma yanfa'una fa-anfa'na bima 'allamtana wa zidna 'ilman wa 'amalan bi-ikhlasin ya rabbel alamin. Bizləri xətan və haririn Allahu əzəm və cəlləyə həmd olsun. Bizləri İslam və iman ilə şərəfləndirən və bizləri küfrdən uzaq tutan Allahə həmd olsun. Həm dünyamızı, həm də axirətimizi zəə edər və bizlərə Qur'anını görənlərən Allaha Qur'anə muxatib etdiyin üçün və Allah rəsmən ümid etdiyin üçün yenə Allah həmd sənalar olsun, sonsuz şükürlər olsun. Həqiqətən bu ən böyük nimətdir. Bu nimətdən məhrum qalanlar ziyan içərisindədirlər və axirətdə də nə böyük bir ziyan içərisində olduqlarını öz gözləri ilə görəsidirlər. Allah az və cəllə Bəqərə surəsində Yehudlulardan bəsliyi Yəni İsraillilərdən bəhs eləyirik. Və yenə onlardan bəhs eləyəcəyik. Ki Allah az vəcəllə Quranın fəsidədən sonra olan 2-ci surəsində möminlərdən bəhs eləyir, bir az kafirlərdən ondan sonra bir az münafıqlardan sonra bu yahudlulardan bəhs eləməyə başlayır. Ki möminlər onlara daha yaxşı tanışdır. Allah təala buyurur ki, vələt cis dərsimiz ayədən ki, vələtə cədən əhrasən nəsə ala hayat və minəlləzən əşrəku. Sən o yahudlərdir. müşriklerden ve geri kalan insanlardan dünya hayatına yaşamaya daha heris olarak görersin. Yavdu ahdum lev yu'ammar alf senetin ve ma huwa bimuzahsihi min alazab an yu'ammar. Onlar değil isteyenler ki 1000 il yaşasınlar. Ama onlara laf min il yaşasınlar böyle onların 1000 il yaşamağı onların cehennemden çıkmasına sebep olmayasın. Vallahu <laughs> basirun bima ya'malun. Allah onlar etdiklerini görəndir. Vallahi basirun. Görəndir onların etdiklərini. Bəli. Və Allahu Azza ve Celle bulları fəsadatlarımızın sayır, saydı və yenə xalasdə yenə sayısıdır. Ki bunların əməllərindəki olan pozuqluqlardan, əqidələrindəki olan pozuqluqlardan və eyni şəkildə daha bir fəsadından, içlərindəki olan nələrdən bizə xəbər verəsi Allahu Azza ve Celle. Allah rəsulülə yəhudilər arasında bir gəssə keçir. İbn Abbas radiyallahu anhuma danivət ömür deyir ki, yahudilərdən bir qrup onların əsminə gəlirlər. Onlar nə deyirlər? Ya Əbülqasım. Məncə yani onlar Allahın peyğəmbər olduğunu qəbul etmirlər. Məhəmməd sallallahu alayhi və sallamın inatçarlığı yüzündən, məhrumiyyətlərindən də. Deyirlər ki, Ya Əbülqasım, Əbülqasımın atası, deyirlər Ya Rasulullah, səndən bir neçə xəstlər soruşasıyıq. Onları ancaq peyğəmbər bilir.

Eğer mensin sizin o soruştuklarınızı bilsem, o zaman bana İslam üzere bana tabi olasınız. Fakalu zelike leke. Onlar deyirler ki, bəli, yani, senin verdiğin işaret ile razıyıq. E, Fakal Resulullah sallallahu aleyhi ve sallam, Sallu amma Yani Allah Resulü deyir, vəd sonra bunlardan ki, bəli, eğer ben sizin o suallarınızı bunlar da bir grup, Zamanat. Baştan söz verdiler. O zaman siz İslam üzerine mene tabi olasınız yani. yani İslam'ı kabul edip mene tabi olasınız. Değiller ki, dört yani, şey soruştuk. Birincisi, ayyü ta'am in harama israilo ala nafsihi min qabla an tunzala tawrat. Yani israil, yani Yaqub alayhissalam, Tawrat gəlmədən əvvəl özünə hansı yeməyi haram qılmışdı? Yəni yeməyəcəm demişdi Allah'a. Belə vəd etmişdi yəni. İkincisi, və axbirna kayfa ma'ul mar'ati və ma'ur rajuli. Bə bizə qadının və kişinin suyunun nəz olduğunu bizə xəbər ver. Üçüncüsü Bak keyfe yakunu zekeru minhu vel unsa. Nezi olur şey? Su eyni sudu. Ondan hem kadın, hem kız uşağı, hem oğlan uşağı meydana gelir. Dördüncüsü de ve akbirne bi hada nebiyyil ummiyi fin nevum. Ve bize ummi peygamberin yuhuda hansı halda olduğunu bize haber ver. Beşincisi de o peygamberin meleşlerden hansı sahibi, hansı dostu olduğunu bize haber ver. Sebrail aleyhisselam mı, Mişail aleyhisselam mı? Hansı da onun yan sahibi. Ben. Sə Allah səburlar. Aleykuməhullahu, lə in ana anba'tukum latatabu'unni. Allahın əhdisünüzər vacibdir ki, əhd elədiniz ki, bəli, əgər söz verdiniz ki, suallarıza cavab verisəm mənə təbi olasınız. Siz də əhdinizə Allah üçün əhdinizə sadiqdir tutun. Əgər cavab verisəm mənə təbi olun deyə. 3-cü dəfə Allah sizə xatırladır ha burada. Niyə? Çünki bunlar bilir, bunlar nə qədər əhdəf eh, faziz olduqlarını, sözlərinə durmaz olduqlarını. Bu gün söz verərlərsə baxıram mən pozarlar. Bunlar belə simasız olan insanlardır. Fəqala deyir ki: "Nəşətukum billezî anzalə təvratə alə Mūsə." Təvratı Musa aləysəlamə endirən Allahə, Allah, Allah üçün səhf edirəm. Həl təəlmûnə enn İsrəilə Yaqub maridə maradan şədidən. Yəni siz bilirsinizmi ki, yəni Yaqub aləysəlam çox şiddətli xəstələnir. Fətəla səqmuhu minhu. Onun xəstəliyi də uzanır. Fənəzəlləlləh nəzran lə in əaafəhullahu min marədəhi li yəḥarrimən aḥabbu ṭaʿāmi və şərābi iləyhi. Fənəzri lişəcən Allahu əzə vəcəllə unə xəsəlin şəfa vərsə o zaman özünə ən sevimli olan yeməyi yeməyəsidir. Özünə haram qılmasıdır. Yəni eh, haram qılması da mənası sütsüz Allahın halal qıldığı haram qılmaq kəfirlikdir. Kəfürdür. Yani Halalını haram qılmaq, haramını halal qılmaq kəfürdür. Hə burda nə deməkdir? Yəni yeməyəcəm deyir. Deməcə bu yemək haramdır ümumiyyətlə. Özünə haram qılması, yəni mən onu yeməyəcəm bir müddət müəyyən. Bu şəkildə yəni nə eləyir? Nəzr qoyur. Sözsüz bu bizim şəriətdə bu artıq nəzər yerinə çəkmir. Amma əvvəlki Yaqub alay salamın yəni o zaman çəkmiş deməkdir. "Və kana ahabba ta'am ilayhi luhumul ibli." Yaqub alay salamın ona deyir, ona deyil ən sevimli olan yemək dəvəti idi. "Və ahabba shara'a ilayhi albanaha." Ən sevimli içəyi də dəvəsü idi. Fə qəl Allahumma na'am. Ləcbalə Andolsun ki Allah sənin doğru söylədin. Yahudilər. Çünki nə? Bunlara xəbər verilib Tövratda yani. Bu nədir? Allahın Rəsulunun peyğəmbər olduğuna bir dəlil eyni şəkildə ki, bunlardan başqa bəzi başqaları bilmir yani bu hadisəni. Ancaq əhbarlar ya Tövratı oxuyanlar, çünki aşağı o şeyi endirmirlər aşağı xalqa, aşağı təbəqəyə endirmirlər Tövratın yani hökmlərini. Sonra Allahu məşhəduhum alayhi dedi. İkinci suala cavab verilir ki, "Ulanşadukun billahi, ləzî lə iləhə hüvəzî anzəlat Tövratə alə Mūsə." يندید توراتي المصالح الله سون سان فريرم هل تعلمون أن ما الرجل أبيض وغليظون، كنون صيوا أغريحتا برقتده، وأن ما المرأة أصفر ورقيكم، كنون صي سمنسيسا صر انزادة، فأيهما على كان له الولد والشبه بإذن الله عز وجل، هانصدها استنوسا عنايا ويأقتيدها سخ أخشير، آمين قال جل ما هي يعني Və əgər alim rəjlin məl-i məraət kan elvəldu zəkran bi iznillah. O zaman kişinin menisi daha qalıb gələrsə, o zaman Allahın izni ilə o oğlan şəh olar yan. Bu proses bu şəkildə olar. Siz bu da nədir? Bu batini bir şeydir. Yəni Allah rəsulun bu Allahın ona olan vəhi ilə, öyrətməsi ilə olan bir şeydir və eyni şəkildə bunun xəbər verməyi bunlara bu da eyni şəkildə Allah rəsulunun peyğəmbər olduğuna dair başqa bir dəlildir. Və əgər alə maa'ul mər'ətə maa'ul rəcul kənəl vələd unthə bi iznillah. Yəni əgər qadının mənisi kişinin anasını qəlib gələrsə, o zaman qadın e, uşaq həmin unthə olar. Yəni qız olar, qız yani, uşağı olar yəni. Fəqalu Allahumma nə'am. Ola deyil, bal, and olsun ki Allah ha sən doğru söylədin. Bizə də Ənəşəridə Musa əleyhissalam uşaqlara xəbər verir. Yan Təvratda bu şəxslər bizə xəbər verir. Bu da ikinci dəfə artıq nə oldu? Allahın səyyidləri təsdiq oldu. Və bu fransizlə bunların gözün qavaqlarında olur. Öz qulaqları ilə bunu eşidirlər. Ki bunu bir peyğəmbərdən başqa bunu zəwafilə bilə bilməz. Qalə Allahumma ushidukum və ushidukum billahi allazi anzalə Təvratə ala Musa. Həl ta'lamun an hada anbiya al-umiyya tanam uynahu? Yəni Musaya Təvratı endirən Allah üçün sizdən soruşuram. Biləsirizmi ki, bu ümmiy olan peyğəmbər, yəni sizin kitabınızda xəbər verilmiş, müjdələnmiş olan peyğəmbər, tanamü aynə gözləri yatar, vələ yənamu qəlbu anza qəlbi yatmaz yəni. Vələ yənamu anz qəlbi oyaq olar yəni qəflətə düşməs. Qalə <gallu> Allahumma <na> nəm. <'am. gallu> bu da deyisi bəli. Həqiqətən sən doğru söyləyirsən. O gələcək olan peyğəmbərin gözləri yatar, amma qəlbi yatmaz, qəlbi oyaq olar, hiss eləyər, qəflət içərisində olmaz. Qal <gallu> Allahumma şəhəd Ey Rabbim şahit oldu dedi Allah Resulü. Kalu entel an fehaddisna men veliyuke minel Melaikah? O zaman değilsen bu dört suala cevap verdiğin. O zaman senin meleşlerden senin velin, dostun olan hansıdı? Senin sahibin, seninle devamlı olan, irtibatta olan hansı meleşti? فَعِنْدَهُمَا نُجَامِعُكَ اَوْ نُفَارِقَ O zaman son noktamız buradır. Ya burada seninle ittifak olacağı ya da senden ayrılacağı. Ya sen burada tabi olacağı ya da ayrılasıyık. Allah Resulü diyor ki فَاِنَّ وَلِيِّ جِبْرِيلِ Mənim dostum Cəbrailə aləysselamdır. Mənim sahibim, mənə vəhyi gətirən, Rəbbim ilə mənim əlaqəmi quran. Və lem yebəthillahu nabiyyan qatt illə vehu veliyyu. Allahu əzza və jəll heç bir peyğəmbər göndərmiş olmasın ki, ancaq Cəbrailə aləysselam onun dostu olmuş olmasın yəni. Hər peyğəmbərə vəhyi gətirən kim olubdu? Cəbrailə aləysselam olubdu. Ancaq bu acğın olan, sapxon olan bu yəhudilər fe'in dehanu fariquk. O zaman bizsən ayrılırıq. Bu qədər haqqı gördülər hal bu ki, Başta da söz vermişler. ki sen eğer suallarımıza cevap bir sene tabi olacağız ve dine ceresi. Ama ne oldu hiç? Aradan bir şey geçmedi. Hemen ne dediler? Verdikleri sözü, vadedi. Andı pozdular. لَوْ كَانَ وَلِيُّكَ مِنَ الْمَلَيْكَ تَبَعْنَاكَ وَسَدَّقْنَاكَ Ecer, senin dostun meleklerden başkaları olsaydı, başka melekler, Mikail mi, İsrafil mi? O zaman sana tabi olardık. Çi olsun ki biz Zebrail olmasın. Peki niye? Ne olmuş yani Zebrail? Niye göre o? Allah Resulü'nün dostu diyesin. siz ondan ayrılırsınız. Fememanakum an tusaddiquhu. Sizi onu təsdiq etməyə mane olan nədir? Dedilər ki, innahu advuna. O bizim düşmanımızdır, dedilər nazib ilə. O bizim düşmanımızdır. Qul man kana advun li Cibrila. Bu ayət onun üzərinə inir. Hərsi oxuyacağımız ayət. Bəli, yani bu qıssə üzərinə bu ayət iniş şəkli olur. İnir. Ki həmin həyat ansıdır. Qul man kana advun li Cibrila. Söyle, əgər kim Cəvrail alayhis salamə Allah'ın dostlarına ki melekler Allah'ın dostlarıdır. Müminler Allah'ın dostlarıdır. Veliler ki veliyyun evliyan, evliya velinin zamsidir. Yani Allah'ın dostu evliya Allah'ın dostları. El fuqaha en çeşitlenen Allah'ın dostları. Melekler Allah'ın dostları. Ve Allah Teala buyurur. Kul men kana adu v li Cibril'e. Söyle kim Sefer Ali Aleyhisselam'a düşmanlık eliyersə ki günümüzde də væziləri nauz billah Cəbrayil xətai idi. Əl-Rədiyəllahu anha gətirəsi idi vəhi, amma çaşdı. Bundan dolayı da buğz eləyənlər var. Allah təbburur. Qul men kana aduvan li Cibrila. Kim Cəbrayil Əleyhissalam'a düşmanlıq eləyərsə, ona buğz eləyərsə, ona içində bir nifrəti olarsa və innahu nazzalahu ala qalbika. Ha, amma onun şərti gəlməyibdi. Şərti nədir? Fa innahu kafirun. O kafirdi. Yəni inkar edən bir mələyi, ona düşmanlıq eləyən Kimdir o kafil olar. Kim Cebrailə salam kimdir? Yaxşı. Fa inna nunazzalahu ala qalbin bi iznillah. Dinçə. Cebrailə salam. Allah ilə sənin aranda səfir olan Qur'anı sənin qalbinə o endirdi. Bi iznillah, Allahın izni ilə. O Qur'an çi musaddiqal lima baina yadihi. Özündən əvvəl gələnlərə təsdiq edən idi. Tövratı, İncili, o hökmləri. Vahudan və mushran lil mu'minin. Və müminlər üçün mihdayat bir çıraq bir rehber ve bir müjde yani onları sıratul müstakim üzerinde tutar ve onları Allah'ın onlara hazırladığı nimetler ile müjdeliyər ve bu şira lil müminin müminler üçün də bir bəşra yani bir müjdədir Allah'ın onlar üçün hazırladığı nimetləri onlara xəbər verər onlarla müjdələr müjdəliyər amma kafirləri ələm verəcə bir əzab ilə müjdəliyər o zaman bu gün əgər hansı bir peygambərə Hansı bir mələyə adamın qəlbində buğuz olarsa, nifrət olarsa, qəzəb olarsa, o zaman həmin adam kafir olar, dindən çıxar. O adam ziyandadır həm dünyada, həm də axirətdə. Və adamlar deyirlər ki, Cəbrailə salam əl çaşıb, nauzu billah Ali radiyallahu anhi Cəfret rəsid-i vəhyi çaşıdı Muhammed sallallahu alayhi və sallamə gətirdi. Bunu uşağa desən, uşaq belə nağıl olduğunu düşünər yəni. Və bu sapıq olan bir əqidən arxasına Nə qədər insan düşür gedir. Allah təala buyurur ki: "Men kəna aduven lillahi və məlailəkatihi və rusulihi və Cibrilə və mikala kim Allaha düşmanlıq eləyərsə, onun mələklərinə düşmanlıq eləyərsə və bu gün nəuzubillahi Allahı söyən insanlar var. Və məlailəkatihi, mələklərinə düşmanlıq eləyərsə və rusulihi, peyğəmbərlərinə düşmanlıq eləyərsə və Cibrilə, xüsus olaraq Cəbrailə alayəssəlama" və Mikala, Miçailəley salamə. Fə hum kuffarun və onlar kafir olar. Yəni şərtin cavabı. Və ikinci olaraq və innal laa aduvvul lil kafirin. Fə şub bu heçincə Allahu əzə və cəllə kafirlərin düşmanıdır. Allahu əzə və cəllə kafirlərin düşmanıdır. Və bu insanlar bu etiqadda olduqlarından dolayı kafir olarlar. Və Allahu əzə və cəllə də kafirlərin düşmanıdır və kafirlərə ələm verici bir əzab hazırlayıbdı. Allah kafirləri sevməz. Şefaatlerse memez Allah müminleri sever. Onlar Allah'ın düşmanıdır. Allah da onların düşmanı. Ve ehli kitap bugün neyə görə kəfir idi? Allah Rəsul'un qəbul eləmədiklərindən dolayı. Allah azizə genc göndərdiyi İslam'a tabi olmadıqlarından dolayı, onlar ondan dolayı kəfir idi. Ve anlatılır bu rici. Ve laqad enzelna ileyke ayaten beyinat. Bis sana aşerze delillər, möcüzələr. Sənin peyğəmbərliyinə dəlillər sidən əlamətlər göndərdik. Ki sen az evvel Allah Resulullah aleyhi ve sellemin onların verdiği suallara cevap verdi. Bu ancak Allah'ın öğretmesiyle, ilham elemesiyle, vehi elemesiyle olar. Ki o Yahudilerden başka hem məlumatlar başkaları bilmirdi. Çünkü onlara indirilmişti. Ancak ahbarlar, rahipler ve üst seviyede olan alimler bilirdi. Ve bunlar da aynı şekilde mütlak ve mütlak Allah Resulullah aleyhi ve sellemin peygamber olduğunu bilirlerdi. Bildikleri halde Allah'a düşman olacaqlarını bildikləri halda yenə inatlıqlarından, cürətkarlıqlarından Allah Rəsuluna inkar etdilər və onun peyğəmbərliyini qəbul etmədilər və lüzumsuz şəkildə bəhanələr gətirdilər. Bəhanəsi nə idi? Yox, İbrahim bizim nə necə bilər, düşmənimiz də, yəni sadəcə o da sənin dostun də, biz səni qəbul etmirik. Allah təala buyurur ki: "Və laqad enzelna ilayka ayaten bayinat misna ahsharza ayetlər endirdik. Sənin peyğəmbərinin təsdiq eləyən, sənin nübüvətini təyid eləyən və ma yekfur biha illa al-fasiqun on incar eliyanlar ancaq dindən çıxanlardır illa xarijin min al-mille yani dindən çıxanlar kafir olanlar ancaq onu incar eliyər ava kullama aahadu ahdan nabaduhu fariqun minhum onlardan deyir bəzi qruplar vəd eləyən kimi söz verir bu gün söz verir sabah vədini pozmurmu ava kullama aahadu ahdan nabaduhu fariqun minhum bu gün vəd verir Amma sabah həmanəni verdiyi sözü pozur. Az evvelçi gissədə pozduqları kimi. Bal aksaruhum la yu'minun. Onların əksəriyyəti iman eləmiyəsidilər. Onların əksəriyyətinə ən layiq olan iman deyil də nədir? Cəhannam əzabıdır. Çünki onlar bildikləri halda, gördükləri halda yəqinlə bildikləri halda üz döndərdilər. Falatə buyurur ki, "Və ləmmə ca'ahum rasulun min 'indillah." Onlara deyir, Allahın indindən, Allahın göndərmiş olduğu Muhammad sallallahu alayhi və sallamçi oda khatamul anbiya anbiya peygamberin sonu sudur celdi zaman ki o peygamber də musaddiqul lima ma'hum onlarla beraber olan tevratı təsdiq eliyirdi ne bəda fariqu minel lazina utul kitabe kitabullah varae zuhurih onların alimləri əhbarları nenədilər əllərindəki olan tevratı arxalarına attdılar yəni tevratda hökmünə idi son peyğəmbər hərcə Muhammed sallallahu alayhi və sallam Onu peyğəmbər olaraq qəbul edib və Yahudi aləmləri də bunu bilirdilər. Amma Allah Rəsulə gəldikdə onun hökmünü qəbul edəmedilər. Yəni Tövratın hökmü arxaya atdılar. Qəbul edəmedilər, üz çevirdilər. Niyə? Nəfsərlərindən dolayı. Nə mə də fəriqun minəlləzîni ûtul kitâbə kitâbullâhi warâ azhûrihim. Öz kitablarını belə arxalarına attdılar. Ona belə üz döndərdilər. Ka'ennahum <laughs> lâ ya'lamûn. Sanki onlar onun içində olan hökmləri bilmirlərmiş kimi öz Zenət Zahil yörünə qoydılar. Sanki onun içində olan hökmlərdən xəbərsizlərmiş kimi. Və nə eddilər? Yaxşı onlar, və <laughs> təbəu mətətlü şeyatīnə alə mulk Süleyman. Yahudilər, e, onlardan bir qism. İdidalı idilər ki, nəuzu billah. Süleyman Allahın peyğəmbəri deyil, o sadə bir sehrbazdır, deyirdilər. Və Allahsuna buyurur, və <laughs> təbəu mətətlü əş şeyatīnə alə mulk Süleyman. Yəni ittibətu rə qəsir. Onlar sehr yoluna tabe oldular. Angela C, yəni nə deyim, Mehdi. Yəni, hansı şeytan onlara təlqin eləyirdi ki, Süleyman da nəuzu billah sehrlə məşğul oldu. O sizə bunu miras bıraxdı. Siz bunu götürün, deyə. Və onlar nə deyim, şeytə hirbazdır Süleyman. Sehr də nədir? Haramdır. Əgər birisi fal ilə, sehrlə məşğul olarsa, kəfir olar. Digəri inanaraq onun yanına gedərsə falçının, o da eyni şəkildə kəfir olar. Balata buyurur ki, va ma kafar Sulayman. Süleyman Aleyhisselam sehrlə məşğul olmaqla kafir olmadı. Yəni Süleyman Aleyhisselam sehrlə məşğul olmadı şey. Kafir olsun yani. Va ma kafar Sulayman yani. Ne Süleyman Aleyhisselam kafir değildi. Bəli. Velakinne şeyatin kafar yuallimunennas esihra. Anız kafir olanlar kim idi? Həmin o şeytanlar. Ki onlar insanlara sehrli öyrədirdilər. Yuallimunennas esihra. وَمَا أُنْزِلَ عَلَى الْمَلَائِكَتَيْنِ بِبَابِلَ هَارُوتَ وَمَارُوتَ حَرْفُ مَارُوت إِلƏN İKİ MƏLƏK HANSI Kİ ONLAR QÜFƏNİN BABİL ŞƏHRİNƏ ENDİRİLMİŞDİ XÜSUSƏN BUNLAR İMTİHAN ÜÇÜN ENDİRİLİB İÇİNDƏ HİKMƏTƏ DƏYİL OLSUN Kİ GƏRƏKTİR OLA BİLƏR ŞƏY MUHAMMƏD (S.A.V.) RƏHMƏTULLAHÜ ƏLEYH DƏYİL ŞƏY HƏMİN VAXTDƏ İNSANLAR MÜCİZƏ İLƏ SEHRİN ARASINI SƏSƏ BİLMƏRDİLƏR YƏNİ SEHRVƏZƏR BELƏ İNSANLARIN GÖZLƏRİNİ ALDATARAQ Sancı möcüzə göstərirmiş kimi əriyirlərdi və bununla peyğəmbərlik iddia eləyirlərdi. Və Allah azza vəcəli bir bu iki mələyi endirdi ki, həqiqi sehr olmasın da budur. Ki sehr ilə möcüzənin arası ayrılsın. Və ikinci olaraq da onu Allah azza vəcəli imtihan üçün göndərdi həmin sehrli. Necə ki Allah azza vəcəllə donuzu yaradan Allah və eyni şəkildə başqa halal olan şeyləri yaradan Allah. Nə üçün e, haram olan donuzu yaradı? Yaradıq. Hər şey hanımdır deyir. Ve bu tarafta halal olan inək, başka başka şeyler yaradır. E bunlar ise halaldır. Bəs ikisinin də yaradılması, içki ilə təmiz suyunun yaradılması, halal ile haramın yaradılması nədir? İmtihandan dolayı. Eyni şəkildə sehir nədir? Haramdır. Ama ruqiyyə olan, hansı Quran ile olan şey bu nədir? Halaldır. İkisinin de olması eyni şəkildə imtihandır. Və bu dünyada nedir? İmtihan dünyasıdır. Mesela imtihana girəndə hamısı düz olsa o zaman burada imtihandan bir məna qalmaz. En şekilde bu dünyaya imtihandı. İmtihan ile doludu. Böyle. Bunları da bu içi meleşte de bu şeyleri imtihan için gönderdi. Ve ma min ahadin hatta yaqula inna ma nahnu fitnetun fe takfur. Ve bu melekin dediğimiz Harut ve Marut Yahudiler bunlardan öğrenmek isteyen de sehri ne değillerdi? İnne ma nahnu fitnetun. Biz imtihanık. imtihanı imtihan için gönderilmişiz. Sen bu sehiri öğrenip de fela takfur, kafir olma. Aşşarız adam cenab onlara söy söylüyorlardı. Ama adam küfrü görüp, küfrü göze alıp neydi bunu öğrenerdi. Bunu öğrenirdi. Böyle. Öğrenip kafir olurdu. Ve aynı şekilde de bu cünde. Eğer yani adam fal ile ne ile ne ile meşgul bu da aynı şekilde kafir olur yani. Adam imanını satır. Hiç neyin karşılığında. Kale ta'ala fe minhuma ma yuferriquna bihi beynel ve Ve çi ilə yoldaşı arasını ayıran şeyləri öyrədidilər. Həmin sehrli, həmin ufalı, iki ərilə arvadın arasını necə ayırmaq olar. Hansı ki bu gün də ən çox bunun üzərində dönür. Ən çox yəni insanların bunun üzərində çox səbətbaxt olur. Ana öz evladını gedir sehrlə nəyidən ayırır. Adamın heç ağlına gəlməyən birisi gedir falçının yanına, nə ilə-nə ilə adamın şey ailəsini ayırmağa çalışır. Bu nədir küfr səbəbləridir. Adam kəfir olar yəni bu işi görsə. Allah təbəbə əsas olan nə şeydir ki, ən çox bunun üzərində dönür, yəni bu zəhir işi. Ailələri ayırmaqla dolay. Və məhum bi darrin bihi min ahadin illa bi iznillah. Amma Nebi Allahu Zəvəllə həmin o sehrbazlar Allahın izni, iradəsi olmasa heç kəs zərər verə bilməzlər. Yəni əgər Allah istəməsə, icazə verməsə, heç bir sehrbaz bir möminə xərər yetirə bilməz. Sabah axşam duaları, mühafizə duaları ondan ötürüdür ki Allaha sığınırsan, Allahdan muavizə, səni qorumasını istəyirsən, bəli. Bu imtahanı görənib eyni şəkildə bundan qorunmağın da Allah izzə və cəllə yönündə bizə öyrədifti. Bunlar yəni mütləqcə sahibi değillər. Yenə eyni şəkildə bunların işi Allahdan keçir. Yəni Allah izzə və cəllə icazə verərsə bunlar kiməsə ziyan verə bilər. Amma icazə verməzsə bunlar heç kəsə verə bilməz yəni bir ziyanı. Wa ma hum bi daririn bihi min ahadin illa bi izni. Ve yataallamuna ma yadurruhum wa la yanfa'uhum onların öyrəndiklər bu şey nədir? Onlara sadəcə zərər verir. Onları küfrə söhər. Həm dünyalarını, həm də axirətlərini bərbad edir, xüsran edir, zəlim edir. Və onlar bu ziyandan nə peşvancılıqla, nə başqa şeylə qayıda bilməzlər. Və təalləmuna mə yərruhum və lā yənfəuhum. Onlara fayda verməyən, zərər verən şey öyrənirlər. Və qadə alimu ləmen ishtarahu mālahu fil-əxirəti min khalaq mal. Yəni yəhudil Hansı onlar Allahın kitabını arxalarına attılar. Allahın hökmlərini çiynədilər. Allahın hökmünü atıb da arxalarına getdilər, sehdən yapışdılar. Ennahum leysa lehum hazzun min rahmatillah. Onlar qəti olaraq bilirlər ki, bunlara Allahın mərhəmətindən heç bir pay yoxdur. Bundan dolayı onlar dünyada 1000 il bu, yəni bu 1000 ildə mə, yəni kəsrlətdən kinayə edir. Yəni çox yaşamaq istəyirlər. Heç axirətə yönəlməzlər. Niyə? Çünki bilirlər ki, axirətdə bunlara mərhəmətdən bir pay yoxdur ni çünki aməllərin birilə nə qədər əməl etdiyiylər və hal-hala da işləy işləyəcədilər. Valəmin <laughs> minəl cənnə və billə onlar cənnət də yoxdur, bəli. Çünki onlar sehri Allahın kitabına, Allahın isyanına, Allah hövəlin isyanını Allah hövlin itaatə tərzih elədilər. İtaəti atdılar, isyanı seçdilər. Vələ <laughs> bəisə məşəru bihə anfusuhum. Onlar qarşılığında nəfsələrini satdıqları şey nəfs bir şey idi. Cənnəti satıb cəhənnəmi almağın nəfs bir şey idi. Halalı satıb haramı götürməyin, nə pis bir şeydir. Eimanı satıb küfrü götürməyin, nə pis bir şeydir. <laughs> law kanu ya'lamun. Əgər bunu bilselər yan. Və law annahum amanu vəttaqu, amma latrabuluci. Əgər <laughs> onlar bu əməllərin əksinə iman etsələr, Allahdan qorxsalar, sehrli tərk eləyib tövbə etsələr, isyanı tərk eləyib Allahı yönəlsələr, le məsubetun min indillahi kheyr. <laughs> Allahın Bu tövbələrinə, təqvalarına, itaatlərinə qarşılığı verdiyi savab daha xeyirlidir, daha üstündür. Bu həqiqətdir ki, bununla axirətlərini qurtarmış olarlar. Law kaynu ya'lemun. Əgər bunu bilmiş olsalardı, bəli. Allah bilirlərdi, ancaq özlərinin bilməmişlərini yerinə qoyurlardı. Bəli. Allah razı olsun, onlar bu şeyləri onların üzərindən nümunə verir. Həm bizim çəkinməyimiz baxımından, qissa hər olsun, fal olsun, iki ailənin arasını ayırmaq olsun, bəli. Bunlar haram olan bir şeydi. Sehirdi, faldı bunlar küfür olan bir şeydi. ki Allah bunu haram kılıftı. Aynı şekilde Allah bize bildirir ki bunlar da aynı şekilde bunlar sizin gözünüzü korkuzmasın. Bunlar sizin Rabbiniz olan, valiniz olan, dostunuz olan Rabbinin izazesine bağlıdır. Eğer Allah izaze vererse onların sehirleri bir zarar verer. Ama izaze vermezse onların sehirleri hiçbir fayda vermez yani. Onlar eyni şəkildə Allahu səlla və səlləməsinə sehr eləmişdilər ki, inşallah bunun Fələq surəsində, yəni görəsə heç. Və Yahudilərin istəklərini də bizə eyni şəkildə yenə də bizə Allah səlla bildirir ki, onların əqidələrinə Cəbrail əleyhissəlamə düşmanlıq var, ədavət var. Allahın dostuna düşmanlıq eləmək, Allaha düşmanlıq eləməkdir. Allaha düşmanlıq eləmək demək Cəhənnəmin dibini oyulmaq deməkdir. Yəni. Allahu əzə vəcəli bizləri ibret alanlardan. İbret alıb da İbretin gereğini yerine getirenlerden eylesin. Bizleri Yahudilerin şerrinden, sehirden, sehirin şerrinden, kafirin telesinden muhafaza eylesin. Allah Azze ve Celle bizleri öz dostlarına dost olanlardan, öz düşmanlarını düşmanı olanlardan eylesin. Ahire da'van elhamdülillahi rabbil alemin. Ve sallallahu ve sellem ala seyyidina ve nebiyyina Muhammedin. Ve ala alihi ve sahbihi ecma'in.